anama məktub. 1985-ci ildə Moskvada Maksim Qorki adına ədəbiyyat institutunda təhsil alırdım. O vaxt Laçın da var idi, kəndimi zəhmətli də, anam da. Anam da tez-tez yuxuma girirdi. Ona bir şiirli məktub yazmışdım və həmin şiir rayon qəzetində də çap olunmuşdu. Anam da bu şiiri əzbərləmişdi. İndi isə nə Laçın var, nə o dağlar, nə də anam. Anam yaman qəribsiyib. Üzüm dağları, dağları. Alışdırıb yandıracaq közüm dağları, dağları. Mən ruhumu azdırmışam, bir qayadan astırmışam. Orada bir dərd bastırmışam, qazın dağları, dağları. Könlüm yanır söz yerinə, qor tökülüb köz yerinə. Sinəm üstə saz yerinə, asın dağları, dağları. Buludlar baxsın üzümə, şümşürüb çaxsın üzümə, yaramın göynək üzünə, basın dağları, dağları. Düşdü bir işıq yuxuma, gəldi yaraşıq yuxuma, anam qarışıq yuxuma, yozun dağları, dağları.